xəritənin qurtardığı yer. Demək olar ki, son nöqtədir bura. Bunlar yəni az qalır. Bilməm, gedə biləcəm yoxsa yox. Yəni, buranın özürcü qurtaracaqdır. Burada sakit hava var, dənizdir. Abşeron Milli Parkıdır bura. Gəlmək istəyənlər gələ bilər. Baxın. O da xəritədə görünən adadır. Nazik ada var. Burnun yanında, həmən adadır bax. Maraqlı yer. İdan da var burada, baxın. İdan. Çalışan korkunu yapın. Kaçmasın.